Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Üç tərəfli görüş çərçivəsində Zəngəzur dəhlizi ilə bağlı məsələlər həllini tapmalıdır. Bunu Rusiya Dövlət Dumasının MDB işləri, Avrasiya İnteqrasiyası və Həmvətənlərlə Əlaqələr Komitəsinin sədri Leonid Kalaşnikov deyib. Yalnız Rusiya, Azərbaycan və Ermənistan istənilən çətin məsələni həll edə bilər. Məsələnin Avropa İttifaqı kimi mühüm beynəlxalq struktur çərçivəsində həlli təbii ki, yaxşı təşəbbüsdür. Hər halda Minsk qrupu bura qarışmır, amma hansısa irəliləyişin olacağını düşünmür. Tərəflər Avropa İttifaqının sədri ilə görüşüb, onun sülh prosesini dəstəkləməsi barədə sözlərini işləyəcəklər. Və salam. Əsas iş isə Rusiya, Azərbaycan və Ermənistanın üzərinə düşür. Müəyyən kompromislərə getmək lazım gələcək, amma qonşuların başqa yolu yoxdur. Başqa yol müharibədir. Qərbçilərə baxanda burada ən obyektiv hakim Rusiyadır. Regiondakı gərginlik tez olmasa da aradan qaldırılacaq, deyə o bildirib. Bütün Azərbaycan və Ermənistanın gözü Soçi görüşünə yönəlib. Görüş öncəsi çox maraqlı olaylar baş verib. Ermənistan ordusu döyüş vəziyyətinə gətirilib və Kəlbəcərlə sərhəddə Göyçə ərazisində Rusiya-Ermənistan birgə təlimləri baş tutub. 16 noyabr proseslərinə görə ittiham olunan və sərhəddə xidmət edən batalyon komandiri həbsə atılıb. Maraqlıdır ki, məhz Paşinyan Soçiya ordusunun yüksək rütbəli hərbiçilərini həbs etməklə əli dolu gedib. Bu barədə konkret az açıqlamasında beynəlxalq münasibətlər üzrə şərhçi Əziz Əlibəyli fikir səsləndirib. O bildirib ki, ordunun mühüm bir hissəsini həbsə məhkum edən baş nazir həm də hesab edir ki, digər şəxslərin əsir düşməməsi üçün həbs qəti imkan tədbirindən özgə yol qalmayıb. Bəs Ermənistan ordusunun bir nömrəli döyüş vəziyyətinə gətirilməsi nədən xəbər verir? İmkan olarsa hələ də zəif qatıldığı görüşün əhəmiyyətini azaltsın, Prezident İlham Əliyev qarşısında çıxılmaz vəziyyətə düşərkən məsuliyyəti ordunun üzərinə atsın, Rusiyanı təlimlərə cəlb etməklə onu oyunun bir hissəsinə çevirə bilsin. Ötən il noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatın yerinə yetirilməsi məsələsi Azərbaycan, Ermənistan, Rusiya liderləri arasında bugün Soçi şəhərində keçiriləcək görüşün əsas gündəmi ola bilər. Bunu report Azərbaycanın sabiq xarici işlər naziri politoloq Tofiq Zülfüqarov bildirib. Azərbaycan ilə Rusiya 10 noyabr razılaşması çərçivəsində Ermənistanın üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsini tələb edir. Bu, Paşinyanın üzərinə götürdüyü öhdəlikdir. Bugün hər hansı yeni razılaşma imzalanarsa, elə həmin öhdəliklərin həyata keçirilməsi demək olacaq deyən keçmiş diplomatın fikrincə, Ermənistan baş naziri böyük ehtimalla sözü gedən öhdəlikləri yerinə yetirmək üçün əlavə vaxt istəyəcək. Paşinyan bir dəfə üç tərəfli görüş keçirməkdən boyun qaçıraraq ölkə ictimaiyyətinin gərgin vəziyyətdə olduğunu əsas gətirmişdi. Amma gördüyümüz kimi üstündən iki həftə keçmiş görüş baş tutur deyə, mən əminəm ki, bu hökumət faktiki olaraq delimitasiya və demarkasiya işlərini aparıb. Konkret Azərməni mətbuatına istinadən xəbər verir ki, bu fikri Rodina Partiyasının siyasi şurasının üzvü Arsen Babayan səsləndirib. O fikirlərini belə davam etdirib. Ermənistan müstəqillik əldə etdikdən sonra ərazilərlə bağlı yekun dəqiqləşdirmələr aparmayıb, dost Gürcüstanla belə bu iş başa çatmayıb. Düşmən Azərbaycan 30 il Ermənistanın nəzarətində olan yollarda polis və gömrük məntəqələri yerləşdirib. Ermənistan hakimiyyət orqanları bu postların və məntəqələrin Ermənistan ərazisində olmadığını açıqladılar. Hökumət başçısı Paşinyan hətta onların azərbaycanlı adlarını da açıqlayıb. Bir çox ekspertlər hökumətin Çakatiyan ərazisində yerləşən gömrük məntəqəsinin Azərbaycan ərazisində olması ilə bağlı iddiasına inkar edir. Hökumət isə cavab olaraq sadəcə susur. Baş nazir postunu tutan şəxs son mətbuat konfransında Ermənistan Respublikasının ərazisini millimetr dəqiqliklə bildiklərini deyə etdi. Yuxarıda göstərilən bəndlərin birgə təhlili göstərir ki, hakimiyyət orqanları faktiki olaraq delimitasiya və demarkasiya işlərini aparıb və komissiyanın funksiyası faktiki olaraq artıq tərtib edilmiş hüquqi qüvvəyə malik variantı vermək olacaq. Yenə də xalqdan gizli olaraq anti-erməni qərar verildi. Xəyanət başqa necə olur? Deyə Arsen Babayan fikirlərini tamamlayıb. Dünən süni kimi Miri ilə görüşdə Nikol Paşinyan təkcə dəliz barəsində danışmayıb. Eyni zamanda Arsaq barədə sensasiyalı bəyanat verib. Bunu Ermənistanın Hrabarak qəzeti yazıb. Arsaq Azərbaycanında.
Bizi 30 ildir aldadıblar. Sonu belə olmalı idi. Oldu da. Biz yollara bağlaya bilmərik. Zəngəzurdan Azərbaycanla Naxçıvanı birləşdirən yol verməyə bilmərik. Çünki Əliyev buna hərbi vasitələrlə nail olmağa çalışacaq. Bizim buna müqavimət göstərmək üçün resurslarımız yoxdur deyə Paşinyan bildirib. Ötən gün Rusiyanın Kemerova vilayətindəki Listvaznaya kömür mədənində baş vermiş faciəvi hadisə nəticəsində 52 nəfər ölüb, daha 49 nəfər isə xəstəxanalardadır. Mətbuat az xəbər verir ki, Azərbaycan Prezidenti İlham Əliyev dünən, bugün isə Xarici İşlər Nazirli Rusiya hadisə ilə bağlı başsağlığı verən ilk ölkələrdən olub. İlham Əliyevin başsağlığı məktubu həm Azərbaycan, həm də Rusiya mətbuatında dərc olunub. Ermənistan mətbuatı bu məsələni xüsusilə gündəmdə saxlayıb ki, qeyd edir ki, nə Ermənistanın baş nazirinin saytında, nə də Xarici İşlər Nazirliyinin saytında həmin faciəli hadisə ilə bağlı Rusiya göndərilən başsağlığı məktubu yoxdur. Ermənilər düşünür ki, Rusiya onlar üçün strateji mütəfiqdir. Üstəlik, indi xalqın dediyi kimi 100% Rusiyanın həllinə baxırlar. İnsanlıq öz yerində, amma rəsmi başsağlığı da bugün Soçida keçiriləcək üçtərəfli görüş fonunda müəyyən jest, diplomatik addımdır. Ona görə də bugün Soçi görüşündə Bakının yeni İrəvanı qabaqlayıb bir neçə addım irəli olduğu, Ermənistan isə nə vaxta qədər düşünülməmiş addımlar atacaq erməniləri də az düşündürən məsələ deyil. Qeyd edək ki, noyabrın 26-sında Azərbaycan Prezidenti İlham Əliyev Rusiya Prezidenti Vladimir Putinin dəvəti ilə Rusiyanın Soçi şəhərinə işgüzar səfərə Donbas ətrafında vəziyyət daha da gərginləşməyə başlayıb. Ukrayna ordusu oktyabrın 26-sından etibarən mütəmadi olaraq separatçıların mövqeylərini atəşə tutur. İndiyə qədər bir neçə kənd və qəsəbənin işğaldan azad edildiyi deyilsə də, rəsmi olaraq təsdiqlənməyib. Bundan başqa Ukrayna tərəfi separatçılara qarşı Türkiyədən aldığı bayraqdarlardan da istifadə edib. Bu əsnada məlum olub ki, Ukraynanın prezidenti Aleksey Zelenski dekabrın 1-də ölkədə hərbi vəziyyət elan etməyi planlaşdırır. Bu barədə məlumatı isə Ukrayna Ali Radasının keçmiş deputatı Radikal Partiyasının lideri Oleq Lyashko yayıb. Lakin Ali Radanın Xalqın Xidmətçisi Partiyasından olan deputatı Oleq Simiski deyib ki, ölkədə yalnız geniş miqyaslı işğal halında hərbi vəziyyət tətbiq edəcək. Xatırladaq ki, bir neçə gün əvvəl Kiyev rəsmiləri Rusiyanın Ukraynaya hücum etməyə hazırlaşdığını bildirib, həmin açıqlamada deyilirdi ki, Moskva yanvar-fevral aylarında Donbas istiqamətində hücuma keçərək Ukraynanı iki yerə parçalamağı planlaşdırır. Soçidə Putinin iqamətgahında Azərbaycan, Ermənistan və Rusiya liderlərinin görüşü başlayır. Görüşdən öncə Rusiyalı politoloq və jurnalist Sergey Markov öz proqnozlarını səsləndirib. Görüşdə nələr olacaq? 1. 9-10 noyabr 2020-ci il tarixlə atəşkəs müqaviləsi üzrə öhdəlik bir daha təsdiqlənəcək. Bu, ümumilikdə vacibdir və nəzər alsaq ki, Ermənistanda bu sazişin ləğvi əhval ruhiyyəsi artır, o zaman təsdiq olunma ehtimalı 100%-ə yaxındır. 2. Sərhədin demarkasiyası və delimitasiyası haqqında işçi qrupu yaradılacaq. Ehtimal 90%-ə yaxında. Xəritə kimi Rusiya ordusunun baş qərargahının Azərbaycan SSR ilə Ermənistan SSR arasındakı sərhəd xəritələrindən istifadə olunacaq. 3. Nəqliyyat kommunikasiyalarının blokdan çıxarılması ilə bağlı ən çətin sual. Qarabağ və Ermənistan arasında Laçın dəhlizi fəaliyyət göstərir, amma Azərbaycan öz gümrükçülərinin orada olmasını istəyir. Son həftələr intensiv danışıqlar gedir. Hər hansı bir nəticənin olub-olmayacağı hələ dəqiq deyil. İclasda çox şeyə qərar veriləcək. 4. Azərbaycanda əsirlikdə olan erməni hərbiçiləri. Azərbaycan təkid edir ki, yalnız noyabr sülh müqaviləsindən sonra silahlı təxribat törədərək əsir düşənləri geri verməsin. Görüşdən əvvəl Azərbaycan iki əsirə Ermənistana təhvil verib. Belə ki, Paşinyan üçün əsas problem olan hərbi əsirlər məsələsində Nikol evə əli boş dönməyəcək. Bu, Əliyevin Paşinyana hədiyyəsi kimi qiymətləndirilir. 5. Bəzi humanitar aksiyalar elan olunacaq. 6. Ermənistanla Türkiyə arasında münasibətlərin bərpası ehtimalı görünür. 7. Üfüqdə həmçinin dekabrın 15-də Brüsseldə Avropa İttifaqının anti-Rusiya şərik tərəfdaşlığı samiti çərçivəsində Paşinyan və Əliyev arasında görüş gözlənir. Putin istəyir ki, Soçidə Rusiya üçün vacib olan hər şey həll olunsun və Brüssel görüşündə yalnız Putinlə imzalanan müqavilələri zamin kimi təsdiqləsinlər. 8. Putin üçün bu mühüm görüşdür, çünki Putin Azərbaycan verməsinin arasında müharibənin bitməsini Rusiyanın 2020-ci ildəki ən mühüm siyasi
Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın Baş naziri Nikol Paşinyanın Soçi görüşü konkret nəticələr verəcək. Bunu Heydər Əliyev mərkəzində jurnalistlərə açıqlamasında məşhur Rusiyalı politoloq, teleaparatçı və ictimai xadim Maksim Sevçenko deyib. Hesab edirəm ki, yalnız Soçi görüşü konkret nəticələr verə bilər. Bakı, İrəvan, Moskviç bucağında yerləşən proses mənə çox perspektivli görünür deyə. O, qeyd edib. Bu görüşdə müzakirəsi gözlənilən mövzulara gəlincə Sevçenko sərhədlərin delimitasiyasının ən vacib mövzu olduğunu vurğulayıb. Bir müddət əvvəl Ermənistan-Azərbaycan sərhədində faciəli hadisələr baş verəndə, o zaman insanlar həlak olanda Telegram kanalında yazmışdım ki, Ermənistan bu cür davranmağa davam edərsə, Qarabağ üçün ağladığı kimi Zəngəzura da ağlayacaq. Orada da bu kəskin reaksiya ilə qarşılanıb. Amma bu doğru da müharibə ermənilərə yaxşı heç nə gətirməyəcək. Sokarın Yoruzqafan yolunda yanacaq doldurma məntəqəsi tikdiyinə əks etdirən görüntülər yayıldı. Tam bir ay bundan öncə erməni mediası Yoruzqafan yolunun Azərbaycandan keçən hissəsində Sokarın yanacaq doldurma məntəqəsi tikməyə hazırlaşdığı haqda məlumat yayılmışdı. Bugün yayılan görüntülərdə bəlli olur ki, artıq yanacaq doldurma məntəqəsinin tikintisi başa çatmaq üzrədir. Əgər bu yoldan Azərbaycan maşınları keçməyəcəksə, Ermənistan isə alternativ yol çəkirsə, bu yanacaq doldurma məntəqəsi niyə açılır? Erməni mediası bu məntəqənin İran maşınlarına xidmət edəcəyi haqqında məlumat yaymışdı. Ancaq bu məntəqənin daha strateji layihə olduğu göz qabağındadır. Yoruzqafan yoluna alternativ yol ensizdir. Eyni zamanda sıldırım dərə yarğanlarından, dağ döşündən keçir və xüsusilə iri qabartılı maşınlar üçün tamamilə əlverişsizdir. Hələ bu yolu asfaltda döşənməyib. Amma Tatiyev yolu tam istifadəyə veriləndə, bu yolun Yoruzqafan yoluna ciddi alternativ olacağı sual altındadır. Alternativ yol həm də məsafəni böyüdür. Xüsusilə bu ərazidə yerləşən 6 erməni kəndinin sakinləri rayon mərkəzinə əvvəl 12 kilometr yol qət edirdilərsə, alternativ yola 152 kilometrə yaxın məsafə getməlidirlər. Alternativ yolu cəlb edici edən yalnız Azərbaycan ərazisindən istifadə edərkən gümrük və tranzit rüsumunun verilməsidir. Hazırda isə Azərbaycan ermənilərə yeni fürsət tanıyır. Ermənistanda 29 oktyabrdan ayı 92 benzini 1 manat 85 qəpiyə qalxıb, ayı 95 isə 1 manat 92 qəpikdir. Ermənistanda dizel yanacağı isə 87 qəpiyə satılır. Azərbaycanda ayı 92 1 manat, premium 1 manat 60 qəpik, dizel yanacağı 80 qəpiyədir. Erməni mediasının iddiasına görə İran maşınları üçün təhlükəli və uzaq yol əvəzinə daha təhlükəsiz yaxın yolla bərabər dizel yanacağının ucuzluğu cəlb edici yaradır. Sadəcə Azərbaycan gömrüyünün tranzit rüsumu ödəməklə İran maşınları yeni fürsətdən bəhrələnə bilərlər. Ancaq bu az ehtimal ediləndir. Çünki İran tırları öz sərhədləri yaxınlığında yanacaq doldurmaqla Ermənistandakı bahalı yanacaqdan istifadə etməyə bilərlər. Ona görə də erməni mediasının güya bu yanacaq məntəqəsinin yalnız İran maşınları üçün nəzərdə tutulduğunun iddiası doğru deyil. Bu birbaşa erməni əhaliyə ünvanlanan iqtisadi mesajdır. Ermənilərin Yoruzqafandan istifadəsi ilə qazancları, təhlükəsiz, yaxın yol və ucuz benzin. Niyə istifadə olunmasın bu yoldan? Bu möhtəşəm layihə Azərbaycanın kommunikasiyalarının açılması rəfəsində Ermənistana ilk